Yine müvekkat hicran olası. Yine 5 günlük ayrılık demi. Uzaktan uzağa gitsel al davası canırdan görünen sevgi görkemi. Sabah demeyine ümit besleme yerden pişman yollara bakmak. Seni şiir yazmak, beni seslemek. Sensiz garipsemek, mensiz darıxmak. Sensiz ağladığım 5 söz, 1 sətir, 1000 illik həsrətin 1 günlük sonu. Məni bilirsin incidən nədir? Saxta yox, ürəkdən sevgi oyunu. Daha gedişini özürmürəm ki. Ürəkdə ağrımı yuxumda qaçmır. Ya 5 həftə olsun, ya 3, ya 2, daha gəlişində eynimi açmır. Gedişin gözümdə adiləşibdir. Onsuz qayıtmaqdır sənin xislətin. Səbrimin kəsəsi artıq şişibdir, daşmır. Daşmır nə etsin də, öyrəşib yəqin. Bilirsin sən ha get, ha dön geriyə. Bir gözlük intizarlarsın hər gün. Bir yola yanımda qalasın deyə mən özüm gedərəm qayıtmaq üçün. Bir yola yanımda qalasın.